Belə ki, Azərbaycan ordusunun Zəngəzurda irəlilədiyi 3.5 kilometrin taleyi danışıqlar yolu ilə həll olunub. Gəlinən razılıqda sirli məqamlar da ortaya çıxıb. Videoya başlamamışdan öncə xəbəri daha çox insana çatdırmaq üçün videonu bəyənməyinizi xahiş edirik. Sünik Zəngəzur vilayətinin keçmiş qubernatoru Vətənin Dirçəlişi Partiyasının sədri Vahi Hakabyan açıqlama verib. O bildirib ki, indilərdə Azərbaycan ilə danışıqlar nəticəsində Qaragöl bölgəsi və Azərbaycan ordusunun nəzarətə götürdüyü 3.5 kilometr barədə razılığa gəlinib. Onun bildirdiyinə görə Azərbaycan 2 kilometr geriləyəcək. Ancaq Azərbaycan əsgərləri buranı tərk etməyəcəklər. Danışıqlarla onlar burada daha da vəzifə əldə etdilər. Alınan razılığa görə Sünik bölgəsində hər biri 15 əsgər olmaqla 4 Azərbaycan mövqeyi olacaqdır. Azərbaycanlılar və Ermənistan tərəfi də 4 mövqeydə dayanacaq. Eyni qaydada gölün digər tərəfində Ermənistan əsgərləri olacaq. Hər iki tərəfdən də əlavə qüvvə olmayacaq. Xəzər Hərbi Tədqiqatlar İnstitutu hərbi mənbələrdən əldə etdiyi məlumata əsasən Azərbaycan, Ermənistan və Rusiya nümayəndələri arasında Qaragöl şifahi razılaşmasının digər detallarını paylaşıb. Belə ki, Qarabağdakı bütün erməni silahlıları çıxarılıb. Qırmızı Bazar Şuşa yolu Azərbaycan ordusunun nəzarətinə verilir. Qazağın kəndləri və Naxçıvanın Kərki kəndi erməni işğalından azad edilir. Zəngəzur bölgəsindən nəqliyyat dəhlizinin açılmasına icazə verilir. Razılığa Rüstəm Muradovun səyləri ilə gəlinib. Danışıqlar 2 gün ərzində davam edəcək. İddiaya görə erməni tərəfi öhdəlikləri 2 həftə ərzində yerinə yetirməlidir. Tarixi zəfərimizi hər kəsə çatdırmaq üçün videonu bəyənməyi və hər kəsdən şərh yazmağı xahiş edirik.